günlər dəyişən hava şəraiti azad olunmuş ərazilərdə də hiss olunub. Hazırda Laçına dolu yağmağa başlayıb. Hazırda Kür çayının Ağstafa rayonu ərazisindən keçən hissəsində Kür qıraq kəsəmə məntəqəsində suyun səviyyəsi tədricən azalmağa başlayıb. Milli Hidrometeorologiya Xidmətinin rəisi Nazim Mahmudov bildirib ki, hidroloji məntəqədən əldə olunan məlumata görə hazırda çayda suyun səviyyəsi 502 sm təşkil edir. Xatırladaq ki, qonşu ölkələrin ərazisinə yağan intensiv yağışlar nəticəsində mayın 26-sında Kür çayının Ağstafa rayonu ərazisindən keçən qıraq kəsəmən məntəqəsində suyun səviyyəsi kəskin artmışdı.